Hər vaxtınız xeyir. Mən Məlikova Səidə. 17 ildir Ukraynada yaşayıram. Bura gəlin bölümü 2005-ci illərə təsadüf edildi. Yəni burada o dövrdə 4-cü ildə bildiyiniz kimi Aranj və Revolusiya deyən bir dönəm yaşandı. O dövrdə mən bu Ukraynada olduğum dövrdə 4-cü prezidentin dövrüdür ki, mən burada yaşayıram. Səidə xanım 17 ildir Ukraynada yaşayır. Müəllim kimi fəaliyyət göstərən həmvətənimiz fevral ayından başlayan Rusiya təcavüzü haqqında ümumiyyətlə bir Azərbaycanlı olaraq Ukrayna dövləti xalqı haqqında fikirlərini bölüşüb. Kanal 13-ün əməkdaşı İdraş Samalbəylinin Ukraynanın paytaxtı Kiyevdən Səidə xanımla hazırladığı reportajı sizə təqdim edirik. Yəni, mən deməzdim ki, indi Ukraynada başladı demokratiya. Mən Ukraynanı 80-ci illərdən, yəni Sovet dövründən bütün Sovet respublikalarından bir keçmiş idmançı olaraq, Azərbaycan yığma komandasının bir oyuncusu olaraq bütün SSR-i respublikaların gəzib dolanmışam. Yəni hansı respublikada, hansı vəziyyətin, demokratiyanın hansı səviyyəsində olmasını görmüşəm. Yəni Pribaltika dövlətlərindən ölkələrindən fərqli olaraq bilirsiniz ki, Pribaltika ümumiyyətlə Sovet hökumətinin tərkibinə 2-ci Dünya müharibəsindən sonra yəni qatıldı. Onun üçün də mən vətəndən çıxanda mən imena Ukraynaya gəldim. Çünki istədim ki, mənim evlatlarımın gələcəyi, evlatlarımın təhsil alması, evlatlarımın yaşayım tərzi bir valideyn kimi yəni onlar üçün çox asan olsun. Mən Azərbaycanda olanda Azərbaycanın yığma komandası 34 xokkeydə oynamışam. Qardaşım 8-9 il. İndi də Ukraynaya gələndən öz ixtisasım üzrə həm məktəbdə müəllim işləyirəm, həm də öz xokkeyin xokkey üzrə bəli. Gənclər və İdman Nazirliyində oluram. Mən istəyirəm bu nüansa toxunum ki, yəni burada deyirlər ki, İddiadır Rusiya ki, burada rus dilində danışanları sıxırlar, işə götürmürlər, neynirlər, hansı yalan bir söhbətlərdir. Mən özüm bir rus dilli olaraq, yəni ki, Ukrayn dilində danışmaq, yazmaq, başa düşmək mənim üçün asandır. Yəni, mən Ukrayn məktəbində çalışmağına baxmayaraq, mən orada ən çox 70-80% rusca danışıram. Yəni, buna da rəhbərlik, uşaqlar, valideynlər çox real baxırlar. Heç bir onlar tərəfindən mənə qarşı tənqid olmayıb, tələb də olmayıb ki, niyə siz rusca danışırsınız, niyə ukrayınca danışmırsınız. Əgər məktəb Ukrayn məktəb isə, müəllimlər ukrayınca, rus məktəb isə rus məktəbində, ya ingilis isə ingilis məktəb, ingilis dilində danışmalıdır. Amma buna da bir yer qoydular, məcburilik etmədilər, gedin sertifikat qazanın, neyin, 3 il, 4 il vaxt verirlər ki, yavaş-yavaş, yəni bu dili qavramalısın, bilməyənlər üçün, yəni kim bilmirsə, kim bacarmırsa. Burada azadlıqdır, kim hansı dildə istəyir danışsın, yəni küçələrdə istəyirsən ingiliscə danış, istəyirsən ispanca danış, istəyirsən rusca danış, ukrayınca danış, yəni bu dönəmdə, bu müharibə dövründə istəyirsiniz, hansı bir insana yaxınlaşıb, rusca nəsə soruşsa, onlar bizə məmumiyyətlə cavab verəcəklər. Müharibənin başlanan günü mən deyərdim ki, mən bir dövlət səviyyəsində işlədiyim bir insan kimi, bir müəllim kimi, əlbəttə Rusiyanın bu aqressiv yanaşması, müharibə başlayan günə qədər biz bunu hiss edirdik. Yəni, bunu bir gözləyirdik, amma bu qədər də yox, yəni bu səviyyədə yox. Biz bilirdik ki, Rusiya öz qoşunlarını Ukrayna sərhədlərinə çox kütləvi şəkildə yığır. Yəni, biz bu haqqında həmişə gözləyirdik ki, bu ola bilər. Mən Kiyevin mərkəzi rayonlarının birində yaşayıram. Birinci 25-i, 26-sı, hətta deyərdim 27-si günlərində döyüşlər bizim küçələrdə gedirdi. Yəni ki, diversant qruplar deyirlər. Rusiya tərəfindən əvvəlcədən Kiyev şəhərinin mərkəzinə yerləşdirilmiş diversant qruplar var idi ki, hətta biz evdə oturub işıqları söndürürdük gecə, yəni ki, komendant saatı
əlbəttə ki oldu. Komitet saati dövründə küsə döyüşləri gedirdi. Yəni güllələrin atışma gedişi, səhər yuxudan duranda gedib baxırdı boş küsələrə, necə birinci, ikinci mərtəbənin yaşayış binalarının şüşə pəncərələrinin yerdə olması, güllə, hamısı güllələr, yəni ki, mağazinlər, hamısı dağılmış vəziyyətdə idi. Və bir neçə gündən sonra Rusiyanın qoşunları Kiyev şəhərinin 20-30 kilometrində Buça, Irpin şəhərlərində döyüş gedirdi. Ukrayna xalqı çox, bilirsiniz, hər bir dövlət, əgər sən həqiqət uğrunda, öz vətənin uğrunda, demokratiya uğrunda, öz müstəqilliyin uğrunda vuruşursansa, mütləq qalib gəlirsən. Bilirlər ki, demokratiya olmalıdır, düzgünlük olmalıdır, rüşvətxorluğa yox deyirlər. Məncə bu ölkəni qiymətləndirirlər və qiymətləndirməliyik. Biz də, yəni ki, Azərbaycanlı olmağımıza baxmayaraq, burada çox bizim Azərbaycanlılarımız var, çox sağ olsunlar. Yəni, Ukraynanın bu çətin günündə, necə ki, bizim 44 günlük müharibəmizdə Ukrayna xalqı və Ukrayna devləti Azərbaycanın yanında oldu. Biz də bu ölkənin yanındayıq. Fərqi yoxdur, biz bu Ukrayna vətəndaşıyıq, ya yaşamaq haqqında, yəni bizim pasportumuz var, yoxdur, adi qonağıq, adi kimiksə biz həqiqətin tərəfində olmalıyıq. Ukrayna həqiqət tərəfdarıdır. Mən sizə bir gözəl Çeçen xalqının çox gözəl bir savadlı bir Cohar Dudayevin bir neçə kəlamından Ukrayna haqqında yazdığı bir kəlamından danışmaq istəyirəm. Onun belə bir oçerkləri var. Onun da biri İstoriya, Ukrayna politika belə bir oçerkləri var. Orada ruslara müraciət edir Ukraynalar haqqında. Deyir, siz Ukraynalıları qiymətləndirmirsiniz. Sizin səhviniz onları qiymətləndirməməlidir. Siz onların zəif olmağını qəbul etmənizdir. Amma düşünməyin ki, Ukraynalılar zəifdirlər. Və bir də Dudayev deyir ruslara, siz Ukraynalıların olanı Ukraynalılardan almayın. Onlar qayıtmağı bacaran millətdir. Onlar haçansa qayıdıb ata-babalarının yatdığı torpağı qarşılarındakı gücün müqayisə etmədi. Yəni onlarda güclü olub olmamağının fərqinə varmadan Əldə edəcək. Bəli. Ukrayna daha demokratik, Ukrayna daha güclü, Ukrayna daha varlı, qüvvətli bir dövlət olduqca Rusiya enir, sübuta yetir. Yəni bu hücum ilə bu Ukraynanı məhv etmək fikri ilə özünü sübuta yetirir, özünü yəni ki, yox etmək dərəcəsinə indirir. Ukrayna xalqı bu müharibədə mütləq və mütləq qalib gələcək. Çünki onlar haqq, ədalət yolundadırlar. Heç kimin heç nəyini tələb etmirlər. Özlərinin işğal olunduğu torpaqları geri qaytaran bir torpaqdırlar. Özlərinki olanı alan bir millətdirlər, devlətdirlər. Mən inanıram ki, yenə də təkrar eləyirəm, bu qələbə Ukraynanın qələbəsi ilə başa çatacaq və bu qələbədə bütün demokratik devlətlər, bütün demokratik insanlar hamısı Ukraynaya kömək edib edəcəklər, edirlər də, deyərdim. Necə deyirlər, Ukrayınca, Slava Ukrayna, Geroyim Slava. Çox sağ olun, təşəkkür edirəm.